yap. Artıq bir neçə gündür ki Qubada qarlı, eyni zamanda şaxtalı hava şəraiti hökm sürür. Bəs bu cür hava şəraitinin əsas meyvəçilik rayonu olan Qubanın kənd təsərrüfatı sahələrinə nə kimi xeyri var? Quba Dövlət Aqrar İnkişaf Mərkəzinin bitkiçilik sektorunun müdürü Tarverdi İsmailov hesab edir ki, bu cür hava şəraiti həm bağ, həm də əkin sahələri üçün çox faydalıdır. Onun sözlərinə görə, qarın qışda, yəni vaxtında yağması kənd təsərrüfatı üçün xeyirli, yazda yağması isə çox ziyandır. Çünki yaz ayları ağacların çiçəklənən dövrüdür. Bu qarın yağmasını biz bağbanlar, biz mütəxəssislər çoxdan gözləyirdik. Nə yaxşı ki, bu qarın yağması səbəb oldu. Biz hələ istəyirdik ki, bu qar biraz da davam eləsin ki, gələcəkdə suyun bolluğu, suvarma suyunun bolluğuna və eyni zamanda bitkilərin xəstəlik və zərərvericilərin qışlama fazasını müəyyən qədər öz təsirini göstərməklə gələcəkdə bitkilərin normal inkişafına səbəb olsun. Fəsilə uyğun keçən hava şəraiti fermerlərin də ürəyincədir. Onlar bildirir ki, şaxtalı hava ziyanvericiləri məhv edir, qar isə bitkinin su ehtiyatını artırır. Bu isə öz növbəsində məhsul bolluğuna zəmin yaradır. Qarlı havanın, şaxtalı havanın əlbəttə ki, kənd təsərrüfatına böyük xeyri var. Ziyanvericilər, gəmiricilər məhv olur. Daha da ruzi, bərəkət kənd təsərrüfatında səmərəli olur. Bu qarın şaxtanın həm ağaclara, ağaclardakı ziyan vericilərə, həm torpaqdakı gəmiricilərə, sıçanlara qarşı böyük, çox xeyri var. Bildiyimiz kimi bir il quraqlıq olduğuna kimi, olduğuna görə ziyan vericilərin çoxalıb, yəni sayı çoxalıb, yəni ziyan vericilər artıb. Həm də qarın o xeyri var ki, qar əlavə su mənbəyidir. Qar örtüyü çox olarsa, yəni bildik ki, bu quraqlığa qarşı çox böyük bir xeyri var. Onu da qeyd edək ki, hidrometeoroloqların verdiyi məlumata əsasən, şimal bölgəsində qarlı və şaxtalı hava şəraiti yanvar ayının 12-sinə dək davam edəcək.